İsveçin Malmö şəhərində keçiriləcək Avroviziya 2024 mahnı müsabiqəsində Azərbaycandan olan səsverməli nəticəsini təqdim edəcək şəxsin adı açıqlanıb. Xalları Aysel adı Gözəlzadə səsləndirəcək. Bildirilib ki, mayın 11-də İctimai Televiziyanın efirində tamaşaçılar Ayseli görəcəklər. Qeyd edək ki, 1-ci və 2-ci yarım finallar 7 və 9 may tarixlərində, final isə 11 mayda İsveçin Malmö şəhərində keçiriləcək. Azərbaycanı Avroviziya 2024 mahnı müsabiqəsində özünlə apar mahnısı ilə təmsil edəcək Fahri və İlkin Dövlətov səhnəyə 1-ci yarım finalda 12-ci çıxacaqlar. Aysel Azərbaycanı 2009-cu ildə Moskva şəhərində keçirilən 54-cü Avroviziya mahnı müsabiqəsində Araşla birlikdə təmsil etmiş və 207 xalla 3-cü yeri tutmuşdu.